Üç qozunun nağılı. Biri var idi, biri yox idi. Üç quzu var idi. Günlərin bir günü quzular analarından ayrılıb özlərini iftikmək üçün icazə istədilər. Anaları icazə verdi, ancaq dedi ki, "Me, me, balalarım, açgöz qurtdan ehtiyatlı olun. O tək gəzən quzuları yeyir." Bir-birinizdən ayrılmayın. Evinizi möhkəm tikin, birlikdə tikin, birlikdə yaşayın. Mə, mə. Balaca quzlaşsa analarının sözünə qulaq asmadılar. Hər biri ayrı ev tikmə qərarına gəldi. Böyük quzu təmbel olduğundan evini samandan tikir. Ortancıl quzu evi təsələsi taxtadan qurur. Ən kiçik quzusa Səbirlə daşdan tikir. Qalın taxtadan da qapı düzəldir. Aç göz qurt quzuların analarından ayrıldıqlarını eşidib onlara axtarmağa başlayır. Əvvəlcə böyük quzunun evini tapıb qapını döyür. Aç qapını, quzu bala, evini görməyə gəlmişəm quzu anasının sözünü yadına salıb qapını açmır. Bunu görən qurd samanları üfrüb dağıtmağa başlayır. <triyor> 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 quzu yığılan evdən çıxıb ortancıl qardaşının evinə qaçır. Ortancıl quzu tez qapını açıb böyük qardaşını içəri buraxır. Az sonra qurd gəlib evin ətrafında dolaşır. Qırq ki quzular qapını açmırlar. Başlayır evin divarlarını təpikləməyə. Evin divarları bir-birindən aralanır. Qurd ağac gətirməyə gedir ki, evi tamâm yıxsın. Qurd uzaqlaşan kimi quzular çıxıb kiçik qardaşlarının evinə doğru qaçırlar. Çiquzu işini yiyincə qurtarmışdı ki, qardaşları təngə-nəfəs gəlib çıxdılar. Hər kisi evə girib qapını bağlayırlar. Qurd qapını bağlı görüb bir neçə kələy yatır, amma heç biri alınmır. Evin divarlarını təpikleyib uçurmaq istəyəndə ayağı ağrıyır. Fikirləşir. Gərək gözləyəm. Yəqin birazdan qapını açıb çölə çıxarlar. Mən də onları yeyərəm. Beləcə quzular içərdə, qurt da bayırda xeyli gözlüyürlər. Bu vaxt quzuların anası yanda qarabaşla balalarını yoxlamağa gəlir. Qarabaşı görən açgöz qurt qaçmağa başlayır. Qorxudan o qədər uzağa qaçır ki, onu bir daha oralarda görən olmur. Quzularsa analarının sözünə baxmadıqlarına görə bərk peşman oldular o vaxtdan quslar həmişə analarının sözünə qulaq asırlar